Salam dostlar, sabahınız xeyir olsun. Bərdə rayon Gərənə kəndindəyəm. Burada həyət evi, villam var, öz evimdir. Satışa çıxartmaq üçün gəlmişəm çəkiliş eləməyə. İnşallah baxın, kimə lazım olsa telefon nömrəmi qeyd eləyəcəm. Əlaqə saxlayıb, razılaşıb məxrəcə gəlmək olur. Baxın dostlar, buradan başlayıram. Bax, bu zaborun tinindən ev çox böyük evdir. 19 sotun içində tikilmə evdir. 400 kvadrat. Bax, başlayır. Düz o evin, bax, bu hündür olan hamamdır. Buradan da məhəlləyə giriş var. O hündür olan hamamda ama üstü vurulmayıb, hazır deyil. Evin üstünü görürsünüz yəqin ki. Evin üstünü bir həftə olar yeniləmişəm. Təzə vurulub evin üstü. Köhnələr çıxarıldı, yenisi ilə əvəzləndi. Ev çox böyük evdir. Sadəcə olaraq evdə qalmıram. Bakıda yaşayıram. Biraz baxımsızlıqdır. Məhəllədə ot, yəni evdə qalmayanda bilirsiniz, pəncərələri zadı çürüyüb. Biraz elə bil ki, əl gəzdirmək lazımdır. Evə biraz yüngülvari və deyim qlobal yox. Darvaza zad belə kraskalanmaq zad lazım. Yüngülvari xərc tələb eləyir yəni. Deyim ki, yox. Amma girib yaşamaq üçün satlarım elə də bir qloballı heç nəyə yoxdur. Bəli dostlar, darvazadan giririk içəri. Girən kimi evin qabağıdır. Belə, yəni bunu gətirib 15 manat inşallah verib pişdirəcəm bunları. Bunlar yoluna qoyulan bir şeydir, otdur məhəllədə. Bura evin qabağıdır. Bu da dostlar plaşatkadır. Belə üstündə çıxıb evin quruq gəzmək olur. O üzdür, bu üzdür. Birinci gedək məhəllədən başlayaq inşallah. 19 sotun içindədir. Məhəllə 19 sotun içində də ev tikilib. 400 kvadratdır evin özü. Yəni, baxımsızlıqdır, bax. Belə bir, bu həmin o plaşatkadır. Biz sizə göstərdiyim, bax. O plaşatka oradan baş.